Elmi dərəcələrə görə verilən vəsait artırılmalıdır. Hazırda bu məbləğ fəlsəfə doktorları üçün 60, elmlər doktorları üçün 100 manatdır. Milli Məclisdə 2025-ci ilin dövlət büdcəsinin müzakirəsi zamanı deputat Ceyhun Məmmədov bildirib ki, bu məsələ ilə bağlı yeni mexanizm tətbiq olunacaq. Millət vəkili prosesin sürətləndirilməsini təklif edib. Ceyhun Məmmədov universitetlərdə müəllimlərin maaşlarına baxılmasını, universitetlərin tədqiqat yönlü fəaliyyətinin maddi texnik bazalarının gücləndirilməsi üçün ayrılan vəsaitin artırılmasını da təklif edib.